Salam əziz izləyicilər, sabahınız xeyir olsun. Xoş gördük sizi Sağlam İdman rubrikasında. Həmişəki kimi mən və Babayev Emin, Çağayev kimi tanınan atletimiz bugün sizə bildiyimiz məsləhətlərdən verəcəyik. Deməli, bugünkü mövzumuz ümumiyyətlə zala girərkən bizim gələn müştərilərimizin, insanların düzgün seçim etməmələri olur. Yəni, onlar hansı idman növü ilə məşğul olacaqlarını təyin etməmiş, artıq zalda idman etməyə başlayırlar. Burada məşqçilər də məsləhət edib, ümumiyyətlə birinci məşğul olacağınız idmanı seçmək lazımdır. Sözü verirəm Emin müəllimə, bu barədə öz fikrini bildirsin və məsləhətlərini versin. Sabahınız xeyir, aziz izləyicilər. Çox sağ olun ki, mənə dəvət elədiniz verilişə. Xoş oldu mənə. Təbii ki, müştərilər zala gəldikcə məqsədi olmalıdır. Demək olar ki, orada növlər bölünür, deyim niyə? Çünki bir artıq çəkisi olan insan təbii ki, gəlib birbaşa ağır çəkiyə girmək məsləhət görmürəm, tövsiyə eləmirəm. Çünki ona lazımdır ki, daha çox kalorini yandırsın. Kalorini də yandırmaq üçün mənim şəxsəm öz fikrimdir, çox hərəkət bir yerdə, yəni dayanmadan crossfit hərəkətlərə daha da çox üstünlük verirəm. Arıq bir insan olanda yenə də deyirəm, ağır çəkiyə girmək məsləhət görmürəm. Çünki orada növlər bölünməlidir. Powerlifting, əgər bir insan bir powerliftinglə məşğul olsa, təbii ki, gəlib öz proqrama ağır çəkini işləyə bilər. Amma bodybuilder isə hamısı kütləni artırmaq istəyirsə, gəlib orta çəkilərinə təzədirsə, yeni bir müştəridirsə, zala gəlirsə, təbii ki, full body işləyə bilər. Amma belə hər zaman məşq gelirsə, mən yenə deyirəm, kök insan, arıq insan arasında fərq qoyuram. Çünki arıq insan, yenə deyirəm, orta çəkilərinə, demək ki, ağır çəkin 80%-ini işləməlidir. Amma kök insan hərəkətlərə çox üstünlük verməlidir ki, yağ faizi daha da keyfiyyətli yansın, çox yansın. Çox sağ olun, Emin müəllim. Bir sözlə, zala girərkən məsləhət almaqdan çəkinməyin, utanmayın. Zalda olan mütəxəssislər olur, idmançılar olur. Unutmayın ki, siz zədə alsanız artıq bu işlə ümumiyyətlə məşğul ola bilməyəcəksiniz. Daha yaxşı olar ki, hansısa bir təcrübəli idmançı sizə kömək eləsin, məsləhət eləsin, seçim etməkdə kömək eləsin. Çünki o insan artıq daha yaxşı baxanda genetikanın hansı idmanla məşğul olmağa daha uyğun olduğunu görür. Hər verilişdə olduğu kimi bugün də bir hərəkət göstərəcəyik. Bu hərəkət qol hərəkəti olacaq. Bugün sizə superset deyə bir hərəkət, supersetdə olan bir hərəkətlər toplusunu göstərəcəyik və başa salacaq ki, proses zamanı, hərəkət zamanı superset nədir, nə deməkdir. Bugün əziz izləyicilərə qol hərəkəti göstərmək istəyirik. Standart bir hərəkətdir. Biceps qabaq əzələsində superset. Təbii ki, xayə məlum, sizlər bildiyiniz kimi superseti işləyəndə ağır çəkidən başlayırıqsə, deməli, davamca da yüngül çəkidən. Bəli, ikinci olacaq hərəkət nisbətən yüngül götürülməlidir. Mən belə işləyirəm, mən necə deyim, mən tam açmıram, xayə məlum. Çünki tam açanda mən tricepsi, istər-istəməz triceps qoşulur. Və mən biraz yarımçıq saxlayam, həm naqruskada saxlayıram qabaq əzələnin, qabaq bicepsi. Tam qaldırım, sıxdım, yavaş-yavaş. Ümumiyyətlə, əziz izləyicilər, bu hərəkətləri eləyərkən tam açılmadı və yaxud yarımçıq eləməkdir, tam amplituda ilə yarım amplituda işləmələr mütəmadi olaraq dəyişməlidir. Yəni, hər dəfə eyni məşq sistemlərinə, eyni cür məşqlərə yol verməyin. Əzəllər öyrəşir. Beyin hazır olur. O stresə hazırlaşır. Artıq biz məşqə girməmişdən qabaq ona görə hər dəfə çalışmaq lazımdır. Dəyişmək. Biraz verilən hərəkətlərdə dəyişiklik eləyək. İndi bunu 15 dəfə elədik. 15 işləyəndən sonra tam qoyuram, götürürəm, misbətən, yüngül çəki götürürəm. Daha da fikrimi, əsas fikirdir, fikrimi yayır ora. Yavaş-yavaş malatoku keçirik. Qeyd eləmək istəyirəm ki, ikinci görüləcək hərəkət artıq biceps biləkdən başlayan braxialis əzələsi üçündür. Bicepsin üstünə gəlir. Tricepsinə bicepsi bölən bir əzələdir, ortasında olan. Bəli, braxialis əzələsi üçün daha çox işləyir. Buradan o görsənir. Onu da yavaş-yavaş hiss edirik. Gördük, yanmaq başlayır, təzi əzələ sahib bilmir. Əzələ təziyi başa düşür. Deməli, həmin stresi də veririk, hipertrofiya baş verir. Yanından sonra bir 5 dənə də sayırsan. Çalışmaq lazımdır əzələdə ağrı başlayan kimi. Yerə atmayaq qantilləri və yaxud da ştangı.
Yəni o ağrıdan sonra neçə dəfə eləyə biliriksə, çalışıb o dəfəni eləyib maksimum saya çatdırmaq lazımdır. Bəli, bəli. Çünki bizim idmançılar sevir bu əzələ yanma baş verəndə bir başa götürüb aşağı atır, doldu. Mən demək istəyirəm ki, yəni biz demək istəyirik ki, Xayyam müəllimə ki, ağrını hiss elədi, oradan da başlayın saymağa. Proqres ağrıdan sonra başlayır.